Salam Azərbaycan, salam hörmətli televizya tamaşaçıları. İndiki zaman proqramı efirdədir. Studiyada İnqilab Şirinbəylidir. Məlum olduğu kimi 44 günlük müharibə dövründə Azərbaycan dünya çapında özünün haqq səsinə tanıtmaq üçün bir sıra istiqamətlərdə çox mühüm tədbirlər həyata keçirdi və təbii ki, Azərbaycanın mənfur ermənilərə qarşı və eyni zamanda erməni lobbisinə, erməni diasporasına qarşı apardığı informasiya savaşı eyni zamanda ideoloji iş qarşısında duran başlıca vəzifələrdən biri idi. Nəzərə alsaq ki, əslində adını demokrat qoyan ölkələr demokratik dəyərləri guya dünyaya ixrac edən ölkələr insan haqqlarının və insan hüquqlarının pozulmasının yanında olmalı idilər. Amma ə, bu daha çox dildə və ə, demək olar ki özlərinin simpatıya bəslədiyi ölkələrə olan münasibətdə daha çox özünü büroza verdi. Azərbaycan əslində 44 günlük müharibət dövründə özünün haqq savaşı uğrunda apardığı, mücadilədə apardığı mübarizədə yalnız və yalnız öz gücünə eyni zamanda cənab prezidentin vurğuladığı kimi iki qardaş ölkənin dəstəyi sayəsində bu fəaliyyətlərə nail olub. Təbii ki, bu ölkələr Türkiyə və Pakistan idi. Digər ölkələr isə yalnız əməldə deyil, sözdə, Boğazdan yuxarı sözlər vasitəsilə tuya öz dəstəklərini nümayiş etdirdilər. Daha çox Azərbaycanın qonşusu olan bəzi ölkələr eyni zamanda bir vaxtlar Azərbaycanın e, təmsil olunduğu Azərbaycanın daha çox o beynəlxalq təşkilatlarla olan münasibətləri çərçivəsində Avropa ölkələrinin nədənsə səsi çıxmadı. Əslində səsi çıxdı, amma Ermənistanın yanında, işğalçının yanında. Belə bir dövrdə, belə bir zamanda xüsusən başqa bir tendensiya, başqa bir hal ön plana çıxır. Burada söhbət Azərbaycandan kənarda fəaliyyət göstərən diaspor təşkilatlarının fəaliyyətidir. Biz də bugünkü proqramımızda 44 günlük müharibə dövründə diaspor təşkilatlarının Ermənilərlə və eyni zamanda dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən erməni lobbiləri ilə, erməni diaspor təşkilatları ilə apardığı informasiya savaşından söhbət açacağıq. Görək Azərbaycan diaspor təşkilatları bu informasiya savaşında bizə nə verdi və Azərbaycan haqqsəsini dünyaya çatdırılmasında nə kimi fəaliyyətlər göstərdi. Mən istəyərdim, vaxt itirmədən bugünkü müzakirədə iştirak edən və bizim e, televiziyanın qonağı olan e, Ukrayna e, Respublikasının Nepetrovski vilayətinin Pavlograd şəhərində fəaliyyət göstərən Birləşmiş Ukrayna Azərbaycanlıları Konqresinin sədri Məksud Məllim Şikrovu sizlərə təqdim edim. Məksud Məllim, xoş gəlmisiniz. E, mən istəyərdim e, ilk sualımı e, belə ünvanlayım. E, necə düşünürsünüz? 44 günlük müharibət dövründə Azərbaycandan kənarda fəaliyyət göstərən diaspor təşkilatları sözün əsl mənasında Azərbaycanın haqq səsinin dünyaya çatdırılmasında Ermənilərlə hansı səviyyədə mübarizə apara bildilər? Buyurun. Çox çoxunuz söz sözünüzü rənglətmədim. Deyə bilərəm ki Azərbaycan dövlətindən kənarda yaşayan azərbaycanlılar Bu qür türkün müharibədə Ukrayna Respublikasında yaşayan azərbaycanlardan məlumat verə bilərəm ki, çox yüksək səviyyədə, yüksək səviyyədə bir çalışçı ki, Azərbaycan dövlətinin yanında olaq. Əsas məsələ ondadır ki, mən 1-ci Qaraqabğ müharibəsinin veteranıyam. O müharibələrdə iştirak etmişəm. Polis qruplarında çalışmışam Azərbaycan dövlətində. <coughs> Müharibənin nə olduğu mən gözəl bilirəm. Bütün mən yaşadığım Pavlograd şəhərində Dnipropetrovsk oblasının vilayətində e, mətbət kərmətpa təşkilatları yüksək səviyyədə marbanın gedişatı haqqında maraqlanılır. Bizlə TTS təmas qurdular. Siz bildiyiniz kimi Ukrayna dövlətində bu marbəlin başqa bir marbəlin içindədir. Bu marbənin gedişatı o dövlət üçün çox maraqlı idi. Çox maraqlı idi. Ona görə onlar məlumatı almaq üçün biz bir e, Diaspora tə, konqres təşkilatı kimi, diaspora təşkilat kimi bizlə çox maraqlanırlar və bizə özlərinə lazım olan məlumatları bizdən alırlar. <coughs> və biz də bir vətənpərvər insanlar kimi Azərbaycanla sıx əlaqədəyik. 44 günün maribədə hər gün televizya qarşısında, mətbuatla sıx əlaqədə olaraq cənab Ali Başkomandanın çıxışlarını gözləyirik. Hər bir kəndin, şəhərin alınmasında gözləyirdik səbriləndik ki, bu gün hansısa kənd alınacaq, bu gün hansısa şəhər alınacaq. İnandıraram sizi. Bütün hər bir şəhərdə bütün Azərbaycanlılar kimin harda imkanı var yığışırdıq. Bütün işimizi, gördüğümüzü buraxıb ancaq o çıxıb səre kulağa asırdı ki, Ali başkomandanımız nə deyəcək, biz hansı xoş xəbərləri gətirəcək. Ürəyimiz, qəlbimiz, gənclərimizin, özümüzün, balalarımızın hamısı o müharibə müddətində hamısı Azərbaycanlı idi və bu gün də Azərbaycanlıyıq. Demək olar ki, bir çox çalışdıq. Bizim oblas, Dnipropetrovsk vilayəti, əmr e, bəxtorandan sonra bu qələbəni qeyd etmək üçün kim necə bacarırdı, elə deyilirdi. Ukraynada erməni diasporası güclüdür. Hətta bir neçə erməni millətinin nümayəndəsi olan şəxslər yüksək vəzifələrdə işləyirlər. Onlar üzətdə məsələlərdə, üzətdə məsələlərdə başqa bir yollarla, yollarla e, konqressin hərəkətinə Manişir doktor etmək istəyirdilər. Amma alınmırdı onlarda. Çünki onların bazaları nə qədər güclü olsa da, bütün haqq yolu bir tərəfdə idi. Müharibənin başlanığından qutarana kimi haqq bizim tərəfimizdə idi. Ukrayna cəmiyyəti, Ukrayna cəmiyyəti, Ukraynanın yuxarı təbəqədə olan insanları, siyasətçiləri hamısı bizə inanırdı ki, qələbə bizimlədir. Biz gecikcəcə bu qələbəni çalacağıq və onlardan da belələri olurdu ki, bizim əskərlərin uşağın alınması günü. Bütün dünya bir bizim orada gö əskərlərimizin göstərdiyi cəsarətli hərbi yolu, cəsarətli hərbi yolu. İnandıraram sizi, 19, 18, 20 yaşlı gənclər hamsa maraqlanırdı ki, bu necə oldu, nətar oldu. Ermənlər o vaxta qədər uşağın bir alınmaz qala kimi bütün dünya xəbər vermişdirlər. Mən istədiyim müddətə 6 il mən şurada işləmişəm. Mən bildim ki, onun hansı yolla alındı, nə cəhət çətin, hansı cəhətlə alındı. Çox çox Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni o o gənclər çox maraqlanırdı ki, biz necə ola bilər ki, bu yolla Donetskni qaytarıq, Luhanskni qaytarıq, Qırımı qaytarıq. O suallar gəlib bizə verdilər. Mətbuatdan izləməkdən başqa da bizlə canlı təmas yaradırdılar. Bizə sual verirdilər. Bu işlərin bu müharibənin vaxtı, qutarının, qələbənin keçişatında biz Bir neçə şəhər rəğbət elədi ki, qələbəni gec yatın göstərək də öz yolumuzdan göstərək, millətimizə, sizə göstərək. Siz ilə də qıram ki, çoxları susurdu, razılıq vermirdi. Onda da birisidir də nəyə görə? Diasporanın, Erməni diasporasının gücü, o yuxarı vəzifədə təbəqədəşlərinin Ermənilərin bu şeylərə maneçiliyi. Yəni bu nöqtəy nəzərdən çətidimiz olmadı. Yenə yəni, şükürlər. Göstərdikdə çəkilişlər də var, flaşkalar da var. İndi vermişəm, baxa bilərsiniz göstərildikdə də yüksə səviyyədə. Üç dövlətin bayrağı, Pakistanın, Türkiyənin, Azərbaycanın, bizə yaxın olan dövlətlərin bayrağı Pavloqrad şəhərinin küçələrində yüksə səviyyədə göstərildi. Çıxlarımız oldu. Yəni çox sevindirici hallar oldu. Ondan sonra da yığışdıq, məsləhətləşdik, dedi ki, şəhidlərimizə kömək lazımdır. Dnepropetrovsk vilayətindən gənclərimiz iş adamları, qadınları, adi təqva sahibi olan insanlar. Küçümüz çatan qədər, küçümüz çatan qədər bir 10, 15, 16 ailəyə hardasa 1000, 1000 dollar səviyyəsində köməklik elədik, rəsmi elədik. Amma qeyri-rəsmi gəlirdi, qeyri-rəsmi lər olurdu. Elə bir də məktublar aldıq. O məktubda yazılışı hə, belə bir adi hallardır. Onun onu rəsmidə biz işləmirdim, amma faktiki o dediyim tutuma rəsmi oldu. Rəsmi səviyyədə oldu. Baş belə. Bü günə qədər də bizim orada yaşayan gənclərimiz dəfələrlə bizə müraciət edirdilər ki, xahiş edirik, Azərbaycan dövlətinə yazılı şəkildə bildiriş verin ki, Ukrayna vətəndaşıdır. Ukraynada olmuş gənclərimiz, Azərbaycan Azərbaycan gəncləri. Hamsi istərdişi axınaçılar gəlsinlər, məribə qursulsunlar, torpaqlarımız azad eləsinər. Bizə əsas sevindirən hal nə olurdu? <coughs> Deputrovsk Ülərət kürə Birləşmiş Qoraylar Azərbaycan Konqresinin sədri Əhmədov. Əhmədov cənabları, məsəl üçün Nəcəf Əhmədov, Novomoskovski şəhərindən Şkarov Şeynov, ümumi Qoraylar Birləşmiş Qoraylar Azərbaycan Konqresinin avini, güdrət müəllim Haciyev. Bizim şəhərin özündən bu işlərdə gücü köməklik göstərən şəhər üzrə Sariyev İbrahim, Məmmədov İmran. Bunu bir neçələrin adını çəkmək olar. Çoxları çox kömək elədi bu şəhidlər ailəsinə. Bularının adını çəkməmək prostudur. Ümumi Birləşmiş Ukrayna-Azərbaycan Konqresinin sədri Rövşən Tağıyev. Bu bu yoldaşlar bütün bu mübarizənin giriş çatından başlanana qədər, qutarına qədər ıı, kimin harda nə məlumat çatması, nə məlumat götürməsi üçün görüşlər görüldü. Görüşlər görüldü. Mən bir məqama diqqət yetirmək istəyirəm. Bildiyiniz kimi Azərbaycan da diasporla iş üzrə Dövlət Komitəsi fəaliyyət göstərir və mən bir neçə detallı istəyərdim tamaşaçılar da bilsin ki, 44 günlü müharibə dövründə Diasporla İş üzrə Dövlət Komitəsi ümumilikdə 46 ölkədə fəaliyyət göstərən, dünyanın 46 ölkəsində fəaliyyət göstərən 256 diaspor təşkilatı ilə birgə fəaliyyətlər həyata keçirildi və bu fəaliyyətlər 12 ölkədə yaradılmış koordinasiya mərkəzlərindən idarə olundu və bu dövr ərzində ə, demək olar ki bütün ə, beynəlxalq təşkilatlara, Avropa Şurasına, Avropa Parlament Assambleyasına, eyni zamanda Birləşmiş Millətlər Təşkilatına, Avropa Parlamentinə, bunların hər birisinə ə, o dövrün reallıqlarını əks elətdirən, eyni zamanda Erməni vandalizmini özündə əks elətdirən Xeyil sadə informasiyalar yayılıblar. Özə 23 dildə bu informasiyalar yayılıbdı. 383 müraciət qəbul olunubdu. Eyni zamanda 775 bəyanat təqdim olunubdu dünyanın müxtəlif ölkələrinə. Həmçinin müxtəlif ölkələrin 641 nəfər parlament üzvünə də bəyanat və müraciətlər birbaşa göndərilib. Yəni komitə olaraq müəyyən mənada üzərlərinə düşən missiyanı yerinə yetirməyə çalışıblar. Mənim sualım nə ilə bağlıdır? Siz Ukraynada fəaliyyət göstərən diaspor təşkilatı olaraq Azərbaycan diasporu ilə iş üzrə Dövlət Komitəsi ilə əlaqələriniz hansı səviyyədədir? Onlar sizi buradan müəyyən bir informasiyalarla təmin edəbildilərmi? Siz əlinizdə olan imkanlardan yararlanaraq o informasiyaları Ukrayna mətbuatında Ukraynanın müxtəlif media resurslarında yaya biləsiniz. Bax bu səviyyədəki əməkdaşlıq necə olur? Bilirsiniz, <coughs> Birləşmiş Ukrayna Azərbaycan Konqressinin tamamın qoyan ulu önrərimiz Rəhmət Əliyev olubdu. Bu qaçılmaz bir faktdur. Bu şəhərlərin Ukrayna dövləti böyük dövlətdir. Kiçik şəhərlər, böyük şəhərlər var. Biri məsələn götürüb nizami adına bir qurum yaradır, biri götürüb müsülmü müqəme məqə, adına bir qurum yaradır. Buların hamısını birləşdirib bir səviyyədə Xahiş edirəm Azərbaycanlılara və dövlətimizdə gedən bu işlərin hamısını nəzərə çatdırmaq üçün e, güclü işlər görmək lazımdır ki, biz bir yerdə olaq. Rəhmətli ulu nərimiz Heydər Əliyev bu Birləşmiş Qura Azərbaycan Konqresini yaradanda mən belə başa düşürəm ki, bütün o təşkilatlar bu Birləşmiş Ukrayna Azərbaycan təşkilatının nərzində birləşməliydi. Çünki bunu ulu önlərimiz Heydər Əliyev təməlini qoymuşdu, yaratmışdı. Bunu bu təşkilatı hansısa bir təşkilatda birləşdirmək, hansısa bir təşkilatın nərzində qoymaq ən azından qanun pozuntulu idi. Mən bunu belə başa düşürəm. Amma o, siz deyən məsələlərdə burada bəzələri vardı ki, bəzi diasporalar var, bəzi başqa-başqa təşkilatlar var ki, onlar özləri öz tərəflərindən inkişaf edirlər, özləri A, yəni öz, müstəqil şəkildə fəaliyyət göstərirlər. Biz bir koordinasiya <coughs> nöqtəsindən Am bir tün koordinasiya nöqtəsinin dünya çıxışları olmur. Bəli. Amə mən çox Bu televizya vaxtsından çox ıı, ürəkdən deyə bilərəm ki, ürəkdən deyə bilərəm ki, bütün dünyada yaşayan Azərbaycanlar tək Ukraynada yox. Nətfər ki o məhvur qoşularımız bir yerdə birləşirlər. Dünya səviyyəsində ha, harda yaşamaqlarına baxmayaraq bir-birinə axtarırlar, tapırlar. Yalandan bir adlar qoyurlar, yalandan bir başqa-başqa özlərinin olmayan şeyləri özləri adlandırırlar. Amma biz təəssür olsun ki, özümüzünkünü özümüzə gətirə bilmirik. Ona görə ki bir yerdə toplaşıb yığışmaq bir az çətinlik yaradı. Mən bunu açıq deyirəm. Amma Birləşmiş Kuray Azərbaycanlılarının tarixi böyükdür. Koordinator şəklində bizim Avropa cəmiyyətinə də başqa inkişaf eləmiş dövlətlərin də cəmiyyətlərinə çıxışımız da var. İş gördüyümüz tərəfində də məlumat verirdik. <coughs> mən hələ illər bundan qabaq mən yaşadığım şəhərdə ə zəfərdən başlayıram bir qəzet vardı. Bunu bütün Ukrayna bilir. Hələ Azərbaycanlara da göndərmişəm o qəzetləri. Mən hələ o vaxtlardan mən yazırdım ki, yazırdım ki, o qəzetdə intervyu götürən var. Məndən intervyu götürürəm. Yazırdım ki, Sarkisyanıdı, Ohanianıdı, Kaçaryanıdı. Kaç Bular Haqa məhkəməsinin qabında durub elədirləri cinayətə görə Azərbaycan dövlətinə, Azərbaycan cəmiyyətinə cavab verməliydi və o cinayətin ağırlığının çəkməlidirlər. Hə, Bəli, o hüquqi cəzasını ödəyəcəyini çəkməlidirlər. Bunu mən açıq şəkildə, mən şəxsən mətbuatda verdim. Bəlkə də 20 il bundan qabaq. O qəzetlər hamısı məndə də var. Təsvirlər olsun ki, bax o adlar çəkilən vaxtı heç bir məxfi qorxusundan altdan məndən götürən, intervyu götürən məxfi o altdan öz adı-familiyəsini yazmırdı. Bütün şu statiyanın aşağısında mənim adım-familiyamı yazırdılar. Maksud müəllim Burda ortaya çıxan bir məqam da ondan ibarətdir ki, yəni bu ermənilər o dərəcədə mənfurdurlar və o dərəcədə təzyiqə, terrora, belə deyək, meylli bir xalqlar ki, təbii ki, jurnalist öz həyatından qorxu, çünki bunlar əməllərini müxtəlif füsullarla bağlayıb. Məlumdur ki, Assala terror təşkilatı Av Avropanın mərkəzində onlarla terror hə həyata keçiriblər. Eyni zamanda o radikal daşına Qushtun partiyasının ə, tərəfdarları var, istər Ukraynada, istər Rusiyada, istər Avropanın müxtəlif ölkələrində, onlar zaman-zaman haqqı yazan jurnalistlərə qarşı da ə, belə deyək müəyyən addımlar atıblar, onları gözlənd sağplar, onları şantaj ediblər. Yəni bu həm də bir daha erməni cəmiyyətinin, erməni xalqının, erməni toplumunun, erməni kütləsinin, onlar bir kütlədirlər, onlar bir e, necə deyirlər, məxluqdurlar. Onların həqiqətən də bəşəriyyət üçün ciddi bir təhlükə olduğunun göstəricisidir. Və bu gün təəssüf ki, e, bizim xaricidə fəaliyyət göstərən diaspor təşkilatlarının böyük bir qismi, e, belə deyək, e, Azərbaycanın ümumilli mənaqları ətrafında birləşmək əvəzinə daha çox qeyd olunduğu kimi müstəqil fəaliyyətə üstünlük verirlər, amma bu mənfur ermənilərin e, daha çox o informasiya savaşında üstünlük qazanmasının səbəblərindən biri odur ki, onlar birləşməyə bacarırlar. Onlar bir nöqtədən, bir koordinasiya nöqtəsindən işlərini, belə deyək, istiqamətləndirməyə bacarırlar. Bu gün də biz Azərbaycan ə, xalqını təmsil edən, dünyanın harasında olmasından asılı olmayaraq, hər birimiz Azərbaycanın milli maraqları üçün əlimizdən gələni eləməliyik. Eyni zamanda ə, Azərbaycanın dünya çapında tanınması üçün o informasiya savaşında, o ideoloji savaşda mütləq tarix faklılara söykənərək, təkzib olunmaz faklılara söykənərək öz haqqımızı dünyaya çatdırmalıyıq. Sizin Ukraynada diaspor təşkilatı olaraq, Ukrayna Azərbaycanlıları Konqresi olaraq yerli media qurumları ilə olan münasibətiniz necədir? Deyək, yerli televiziyalar olsun, Paytaxt televiziyası olsun, bölgələrdə fəaliyyət göstərən media qurumları olsun. Bax, bunların imkanlarından nə dərəcədə istifadə edib Azərbaycan həqiqətlərini ən azından Ukrayna cəmiyyətinə çatdıra bilər. Çox yüksək səviyyədə Çox yüçə səvəddə. Fleşkada mən gətirmişəm sənədlər, faktiki yerli mətbuatın çəkdikli televiziyalar, yerli mətbuatın yazdığı, göstərdiyi e, qəzetlər. Hamsını məndə flaşkada var. Sizə təqdim edirəm, baxarsınız. Bizim ümumiyyətlə Ukraynada mətbuatının, yerli mətbuatların heç birindən heç bir şeyimiz çətinimiz yoxdur. Onlar üçün daha maraqlıdır ki, hər bir müharibənin gedişatı, hər bir bizim şəhidimizin ə, hansı hansı şəhərdə şəhid olub, nə səviyyədə şəhid olub. Hamsından maraqlı ə, məlumatlar aramaq üçün bizə müraciət edirlər. Mən öz balaca bir yaşadığım şəhərdə dəfələrlə, dəfələrlə mətbuatlar da, televiziyada hər bir yerdə çıxışımda, çıxışımda, çıxışımın başıca, qutarcı da ancaq torpağların azadlığı uğrunda gedəm ARB-nin cənaət prezidentinin ali başkomandanımızın bax bu bu çətin bir günlərdə dünyaya göstərdiyi mövqeyi, Azərbaycanın haqq səsinin bütün dünyaya çatdırması, məsəl üçün hötərəm <coughs> prezidentimiz dünya jurnalistlarının qabında o çıxışlar sizə məlumdur, bilirdiniz e. hansı səviyyədə çıxışlar olurdu. İnandırıram sizi, o qədər Ukrayna dövlətinə, Ukrayna xalqına o çıxışlar stimul verirdi bu səviyyədə o səviyyədə Azərbaycan dövlətinin bir incəliyini bütün inkişaf etmiş dövlətlərin də inkişaf etmiş dövlətlərin ən belə də götürək də ən yüksək yuxarı səbəqədə olan jurnalistlərinə o səviyyədə çıxış eləməyəndə özünüz bilirsiniz onlar elə-belə jurnalistlər deyildi. Elə-belə onlar bura göndərməmişdılar. Onlar elə Başakənddəki gəlib üzr istəyəndə elə-belə Ermənistan prezidentinə eşib iki dənə söz danışa bilməyən bir prezidentə amma onlar ha <coughs> Fətiki cənab prezidentlə qarşılaşanda onlar hiss edirdiki cənab prezident onların dövlət haqqında, onların özünə çox bilə bir qədər bəli informasiya biləcəkdi və tarixə haqqında informasiya. Bu Ukrayna mətbuatına çox hansı dərəcədə desən, <coughs> belə doğru da desəb nəzət edirdi. Nə nöqtə nəzərdən? Həm Azərbaycanın həqiqətini çatdırdılar, çatdırdı dünyaya. Həm də ki onların özlərinin dövlətində olan çat çatmamazlıqları da. Belə eyni zamanda <coughs> həm onun adını demokratik ölçə qoyan Avropa ölkələrinin qərb bölgələrinin həm də bir növ ikili standartlarla fəaliyyət göstərməsi cənab prezident açıq şəkildə ifşa edir. Bunlar o iç üzün açıqdır. Təbii ki, Ukrayna da separatizmlə, Rusiya işğalından əziyyət çəkən bir ölkədir və bu məsələdə təbii ki, Ukrayna cəmiyyətinin, Ukrayna dövlətinin və onların belə deyək, ideoloji siyasətini gücləndirən qurumların diqqətini çəkməyə bilməzdi. Mən elə burdan yeri gəlmiş kən tamaşaçının diqqətini onun da çatdırım ki, Ukrayna barmaqla sayılacaq ölkələrdəndir ki, Avropa ölkələrindəndir ki, müharibə dövründə Azərbaycanı açıq şəkildə dəstək nümayiş etdiribdi. Yəni e, beynəlxalq hüquqa sökənərək Ukrayna, İtaliya, Böyük Britaniya bunlar Avropada əsasən Azərbaycana 44 günlük savaşda e, dəstək nümayiş etdirən ölkələrdən olubdu. Baxmayaraq ki, Azərbaycan e, dövləti həm ölkəbaççısının e, ansaq 30-dan artıq müsahibələri oldu dünyanın müxtəlif media qurumlarına eyni zamanda Avropanın aparıcı media qurumlarına və orada da zaman-zaman cənab prezident bütün detalları onların diqqətininə çatdırmasına rəğmən birmənalı şəkildə dünya iqtisaimayəti bir şeyi bilməli idi Ermənistan törətdiyi əməlləri birbaşa beynəlxalq hüquq normalarına zidddir, bəşəri cinayətdir və beynəlxalq hüququ ayaqlar altına atmaqdır. Burada həm separatizm var, burada həm etnik təmizləmə siyasəti var, burada həm insanlığa qarşı törədilmiş çox ə, kəskin şəkildə ə, bəşəri cinayət var. Xocalı soyqırımının timsalında Ağdaban soyqırımının timsalında Qaradağal soyqırımının timsalında, yəni bütün bunlar həm də ə, erməni xalqının, Ermənistan dövlətinin hansı niyyətdə olduğunu, hansı əməldə olduğunu göstəricisidir. Və təbii ki, Ukrayna cəmiyyətinin bu proseslərə olan münasibəti e, maraq kəsb etməyə bilməz. Ukrayna cəmiyyətinin e, istədim bir də o detalları siz daha dəqiq ifadə edəyisiniz. Ukraynanın istər siyasi arenasında, yəni onun döv dövlətin müxtəlif qollarında çalışan e, siyasət adamlarının, eyni zamanda Ukraynanın ictimai təşkilatlarının e, o 44 günlük müharibədə ümumi prosesləri olan münasibəti necə idi? Çünki bayaq qeyd etdiniz ki, Ukraynada erməni diasporası, erməni lobbisi güclüdür və nəzərə alsaq ki, onlar müxtəlif dövlət qurumlarında çalışıblar, eyni zamanda Ukraynanın Bundan əvvəlki illərdə bu yaxın vaxtlarda artıq istefpaya göndərilmiş Daxili İşlər Naziri də Erməni kökənli olubdu. Təbii ki, bütün bunlar Ukraynada Ermənilərin e, daha çox önə çıxmasına şərait yaradan amillərdən biridir. Bəs Ukrayna xalqının, Ukrayna cəmiyyətinin, Ukrayna siyasi elitasının bu məsələlərə olan münasibəti necə idi? Ukrayna siyasi elitasının bu məsələdə, bu məsələyə olan fikirlərini açıq şəkildə də biləram ki, dəfələrlə hərbi ekspertlər Ukraynada olan hərbi ekspertlər, siyasi arenanın üzvü olan insanlar. <coughs> Dəfələrlə bizlərlə görüş keçirib. Onları yeganə bir şey, bu günkü gündə yeganə bir iş maraqlandıran iş Doneskini, Luhanskini. Bütün müharibənin, bizdə gedən müharibənin gerçətin oları izləyirdilər. Uğur məllim. Bütün gedən müharibənin siyasi arenası Ukrayna. O müharibəni izləyirdilər. Orda işlənən hərbi sursatları. Məsələn, Rusiyaya məxsus olan, Rusiya məxsus olan əsas bizə o qürur verən şeylərdən biridir. O Rusiyaya məxsus olan, hansı ki o silahları Rusiya dünya bazarına çaxtırırdı da ondan fəxr edirlər ki, bizim belə inkişaf eləmiş silahlarımız var, belə inkişaf eləmiş hərbi titilamız var. Yəni bu silahların alınıb Azərbaycanda qənimət parkı salınması, başqa bir yerdə göstərilməsi Ukrayna ekspertlərinin çox çox yüksək səviyyədə onlara vurdu verirdi. Nə nöqtə nazırdan? Yəni o silahların məhv olunması, amma eyni zamanda, eyni zamanda onlar bizə məlumat almaq istəyir. Görək bu silahları nə ilə, hansı silahlarla siz vurdunuz? Hansı ə, işlə, ə, silahları hansı şəxslərlə məhv elədiniz ki, yəni bu 44 gün müharibədə bütün dünya elə başa düşürdü ki, Biz mən açığını deyirəm. Burada bu gizlətməyə heç nə. Biz orada tək Ermənistanın yoxu. Ermənistanın bütün ətrafında olan o dəstək verən o dəstək verən dövlətləri biz ifşa elədik. O mərhubanın gedişanı. Onları silahların işarə edirik. Onlara biz göstərdik ki, yəni şərt gücü silahı əldə etmək deyil. O silahın arxasında durub ona ürək lazımdır ki, ki o silahın arxasında durub torpaq uğrunda öləsən. O xatlarda o yox idi. Yəni burada Azərbaycanın apardığı bu müharibəni yani, təkcə siyasi elitan, siyasi elitanın həmin müharibənin gedişatı həmişə bizim yanımızda olurlar. Əmnilik nədir əmiş? Həmişə Azərbaycan xalqının yanında olurlar. Azərbaycan Konoyna Azərbaycanlar Konqresinin yanında olurlar hər bir cəhətdən. Bir də ə, müharibə ərəfəsində E, Yenidə mən istəyərdim bir statistik məlumata diqqət yetirəm. E, 44 günlük savaş dövründə e, Azərbaycan e, diasporla işləyən Dövlət Komitəsinin təşkilatçılığı ilə, yəni onlarla, e, onların birbaşa yaratdığı əlaqələrlə e, dünyanın 23 şəhərində Müxtəlif səbtli kütləvi tədbirlər, mitinqlər, piketlər keçirildi. Sizdə necə? Bax, bu tip kütləvi tədbirlər keçirildimi? Yəni orada müəyyən şüarlar səsləndirildi. Qarabağ azadlıq çağırışları, Erməni vandalizminə yox çağırışları, dünyanın diqqətini bu işgala yönəltmək baxımından. Ukraynada bu sahədə vəziyyət necə idi? Əla müəllim, o o tədbir elən bir ən birinci Ukraynada, ən birinci Kiyev şəhərində Birleşik Qura Azərbaycanların təşkilatı ilə keçirildi o təşkilatda bu günkü xanım səfərimiz Bilumir xanım əfəndiyə qoşuldu, o çıxışları elədi. Demək olar ki, Ukraynada e, Kiyevin mərkəzində böyük bir e, prospekt vardı. O prospekt bizim hərəkətimiz olan vaxtı bağlandı. Bağlandı. O məndə flaşkada var, gətirmişəm. Baxa bilərsiniz lazım olsa səlah mübgidə istifadə edə bilərsiniz. Yəni siz e, bilavasitə səfirliklə əməkdaşlıq çərçivəsində o, o tədbirləri keçirdiniz. Əməkdaşlıq çərçivəsində <coughs> yəni belə tədbirləri keçirmisiniz. E, bu informasiya savaşında eyni zamanda hər bir xalqın dövlətin, belə deyək, özünün tarixi ənənələrini dünyaya çatdırma baxımından, eyni zamanda e, üzləşdikləri faciələrin problemlərin mahiyyətini çatdırmaq nöqteyi-nəzərindən mədəni tədbirlərin də çox mühüm rolu var. Çünki hər bir xalq özünün mədəniyyətini, milli dəyərlərini musiqisi vasitəsilə, deyək ki, mətbəxi vasitəsilə, müxtəlif e, tarixi əsərləri vasitəsilə dünyaya çatdırmağı bacarır. Təbii ki, Azərbaycan da ə, bu istiqamətdə müəyyən addımlar atır, amma bu addımlar, bu mənim subyektiv baxışımda, bu addımlar əslində yetərli deyil. Yenə də biz ə, acı da olsa bu həqiqəti qəbul etməliyik ki, ə, yenə də informasiya savaşında hələ də mənfur qonşularımıza, düşmənlərimizə bu sahədə uduzuruq. Bunu da aradan qaldırmaqın və bu savaşda bizim daha çox realliyə getməyimizin ə, belə deyək, rollarından biri də Biz mədəni tədbirlərimizin sayını artırmalıyıq. Yəni öz mədəniyyətimiz vasitəsilə də o ideoloji savaşdakı boşluğu aradan qaldırmalıyıq. Bu səbqidə sizin qurum hansı addımlar atır? Uğlav müəllim, mən sizin fikirlərinizdən çox razıyam. Çox razıyam. Ona görə ki, e, eləçlər var ki, eləçlər var ki, biz doğrudan da orada yerliyirik. Qabaqlar çox yerilirdi. İndi şükür Allah'a ki, o buraxdığımız səhfləri, səhfləri yavaş-yavaş, yavaş-yavaş, yavaş-yavaş Mən şəxsən münəbbərlərəm ki, bax bu 44 günün mübarədə ondan da qabaq Ermənlərin hardası lap o inkişaf edəmiş Ermənlər deyirəm də, Ukrayna dövlətində nə vaxtsa hardası deyirlər söz, söz deyə bilərdilər, başlarını yuxarı tuta bilərdilər. Amma şükürər olsun ki, onlar bu gün başı çox aşağıdadır. Hər bir cəhətdən. Baxmaraq ki, hansı cəhətdən onlar inkişaf edir, baxmaraq ki, hansı səviyyədə onlar özlərini qururlar. Amma şükürər olsun ki, bu gündə <coughs> Ali başkomandanımızın hər bir çıxışından sonra, hər bir çıxışdan sonra biz biz yerlərdə elə bir xarici yaşan Azərbaycanlılara elə bir böyük bir stimul verdirdi. Böyük bir stimul verdirdi. O o çıxışlardan sonra orada yaşayan Azərbaycanlıların da hardasa bir ətrafda birləşməsi, bir istiqamətdə inkişaf eləməsi, bir istiqamətdə bir istiqaməti Azərbaycanın bütün Azərbaycanda baş verən hadisələri Ukraynaya, Ukraynada baş verən hadisələri Azərbaycana çatdırmaqdır. Bugünkü gündə böyük şər görünür. Çox böyük şər görünür. Evə təşəkkür eləyirəm. Mən istəyirdim bu məqamda bir sıra informasiyalarda çatdığım tamaşaçıların diqqətinə 44 günlük müharibə dövründə Məksud müəllimin vurğuladığı kimi təkcə Ukraynada deyil, dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən Azərbaycanlıların toplaşdığı təşkilatlar, diaspor təşkilatları bir sıra vacib addımlar atdılar və həqiqətən də onlar o savaşda Azərbaycanın daxilində ümummillî birlik olduğu kimi diaspor təşkilatları da çalışdıqları qədər Azərbaycanın haqq səsinə dəstək verməyə e, dəstək vermək istiqamətində addımlar atdılar. E, mən istərdim və özümə boş çıxıram ki, bunu efirdən səsləndirəm. Müharibə dövründə Rusiyada fəaliyyət göstərən diaspor təşkilatlarının da nümayəndələri aktiv şəkildə həm Rusiya hətin də müəyyən işlər apardılar informasiya nöqteyi nəzərindən eyni zamanda askerlərimizə dəstək baxımından da maddi və mənəvi yardımları nəsirgəmələdilər. Mən e, burdan efir vasitəsi ilə istəyərdim tamaşaçılar da bilsinlər ki, Qaraçaq Çəkəz Muxtar Respublikasında fəaliyyət göstərən Azərbaycan diaspor təşkilatının rəhbəri İlham Əhmədovun, eyni zamanda Sankt-Peterburqda Nayibpaşaevin, e, Saratovda Elman Rəsulovun və digər e, adını çəkə bilmədim, yəni e, xeyli sayda soydaşlarımız, diaspor fəalları e, Azərbaycanın haqq səsinin həm Rusiya da geniş şəkildə təbrik olunmasında eyni zamanda Azərbaycanının özünə bu və ya digər formada öz dəstəklərini nümayiş etdirdilər. Əskərlərimizə baxmayaraq ki, Azərbaycan dövləti kifayət qədər əskərlərimizi geyim baxımından, qida baxımından təminatını ən yüksək səviyyədə həyata keçirdi. Amma diaspor təşkilatlarında çalışan, diaspor təşkilatlarında birləşən soydaşlarımız ə, özlərinə mənəvi borc bildilər ki, onlar da əsgərlərimizə ə, dəstək olsunlar, onları müəyyən isti geyimlərlə, müxtəlif ləvazimatlarla təmin eləsinlər və ə, bu istiqamətdə fəaliyyət göstərən hər bir azərbaycanlıya, Azərbaycanın haqq səsini dünyaya çatdırılmasında öz əməyini ortaya qoyan hər bir azərbaycanlıya da biz bir media qurumu olaraq, bir televiziya olaraq öz təşəkkürümüzü bildiririk və buradan bütün azərbaycanlıları dünyanın hansı nöqtəsində yaşamasından asılı olmayaraq bütün azərbaycanlıları bir olmağa, vahid Azərbaycanın, böyük Azərbaycanın, bütöv Azərbaycanın e, müstəqil, güclü və daha dünya çapında tanınması istiqamətində Ə, birləşməyə çağırıram və o fikir ayrılıqlarını müəyyən mənada ə, o neqativ halların aradan qaldırılmasını ə, tədricən yox, bilavasitə qısa müddətdə ə, necə deyirlər aradan qaldırılması üçün də onların hər birisini birlliyə səsləyirəm. E, necə düşünürsünüz? Bundan sonrakı dövrdə biz ə, müharibəni artıq ə, böyük ölçüdə ə Qaraqab probleminin həlli üçün addımlarımızı atmışıq, savaşı qazanmışıq, amma bundan sonrakı mərhələdə ə, belə deyək, bizim ə, savaşımız daha çox masada olacaq, daha çox informasiya məkanında olacaq. Çünki cənab prezidentin də vurğuladığı kimi, biz bundan sonrakı mərhələdə dünya iqtisaimətini eyni zamanda mənfur qonşumuza başa salmalıyıq ki, Qaraqab münaqişəsinin tam şəkildə başa çatması, eyni zamanda regionda sülhün bərqərar olması üçün məsələləri masada həll edəyik. Zəngəzur dəhlizinin açılması, Xankəndinin, Xocalının, eyni zamanda Xocavəndin bir hissəsinin Ağdərənin ə, tam şəkildə, ə, belə deyək, ə, bizim ümumi hüquqi baxımdan inzibati ərazi vahidliyimizdə tam təminatın həyata keçirilməsi üçün işlər aparılır. Və bundan sonrakı mərhələdə yenə də diaspor təşkilatlarının xarici yaşayan azərbaycanlıların üzərinə ə, belə deyək, ə, böyük yük düşür. Çünki ə, bu 44 günlük savaş həm də Bir də qeyd eləmək istəyirəm ki, dünya ölkələrinin ikisinin açılmasını ortaya qoydu. Fransa açıq şəkildə separatçı, terrorçu Ermənistana dəstək verdi. Avropanın digər ölkələri deyək ki, Hollandiya, Belçika açıq şəkildə dəstək verdi. ATƏT-in Minsk qrupu üzvü kimi Amerika sərkə mövqeydə dayandı, hətta bəzi hallarda Azərbaycanı Onların təbirincə desək, radikal addımlardan geri çəkilməyə səsləndilər, baxmayaraq ki, Qətətin Minsk Qrupunun üzvü kimi Rusiyada, Fransada, Amerikada Azərbaycanın ərazisi bütövlüyünü tanıyırlar və Birləşmiş Millətlər Təşkilatında buna səs verir. Amma onlar artıq bir daha addımları ilə beynəlxalq hüququn əslində özləri tərəfindən, o böyük dövlətlər tərəfindən ayaq altına atıldığını təsdiqlədilər. Rusiya Ermənistanı açıq şəkildə hərbi dəstək nümayiş etdirdi, Ermənistana pulsuz hərbi təchizatın həyata keçirdi. Fransa həm hərbi sahədə, eyni zamanda maddi baxımdan Ermənistana kömək elədi. Amerikada fəaliyyət göstərən diaspor təşkilatları, erməni lobbiləri, yenə bilavas Amerika dövlətinin müəyyən qurumlarının və erməni-fərəs konqresmendləri ilə yana ermənistanı dəstəklədilər və təbii ki, elə yaxın zaman kəsində Avropa İttifaqının da bir daha ikili standartını ortaya qoyması Ermənistana 2.6 milyard avro dəyərində birbaşa yardım göstərməsi, işğala məruz qalan ölkə kimi bizə 150 milyon dollar, Ermənistana 2.6 milyard Avropa vəsait ayırdılar. Bütün bunlar bizi yenidən e, diaspor təşkilatları olaraq informasiya savaşında daha e, irəliyə addımlar atmağa sövq edir. Bundan sonrakı fəaliyyətinizi hansı istiqamətdə quracaqsınız? Çox sağ olun, qız məhəbbət. Çox maraqlı sualdır. Durdan da bunu izah etməyə ehtiyac duyulur. Ermənilər lap birinci məharibə dövründən də, ondan qabaqki dövrlərdə. Bunlar həmişə çalışıblar ki, çalışıblar e, ki, mətbuat vasitələri, kərim mətbuat vasitələri ilə, qeyri-dövlət təşkilatları vasitəsilə həmişə öz haqsız səslərini haqlılığa çevirsinlər. O oğrunun ayısı o, hə. Bağırmır. Yəni bunu biz xarici yaşayan azərbaycanlılar bunu çox gözəl bildik. Həm də ki, mən onların içində 1.6-7 il işləmişəm. O insan, o ermənlərin daxilində nə nəfəs alırlar, onu mən bilirəm. Demək istəyirəm ki, e, Yeganə bir şey deyə məsələn. İnkişaf etmiş dövlətlər və Avropa dövlətləri sizcə iş diasporadan dəlavə. Bütün inkişaf etmiş dövlətlər 44 günlük müharibədə hamısı istəyisən prezidentinə tutmuş, ən inkişaf etmiş mətbuat şeylərinə qədər hamısı bizim prezidentə uduzdular. Bəli. Bunun açıq bütün dünya bunu bil bilir. Bütün dünya bilir. Biz pre prezidentimizin tutduğu mövqeyin, mövqeyin arxasınca prezidentimizin fikirlərini həyata keçirməklə ancaq bu işlərlə məşğul olub, sıxlaşıb, bir yerdə olsaq, bir yerdə olsa heç bir inkişaf etmiş dövlətlər Azərbaycanı heç nə edə biləcəyi, bu günkü gün edə biləcəyi. Judge də yeah, onların heç 70-də 10 milyon 10 milyard dollar ayırsınlar, nəş görülə görsünlər Qara Qabağ söhbəti qutarıb. Əminidim ki, nə deyə bilərəm, qutarıbdı. Çünki, çünki bir biz inçur insanarıq də. O vaxtlar bir neçə fay torpaqların azad olması. Bugünkü gündə o Xan kəndinin bir neçə bir neçə parakətlərinin onların Rusiya sürməranlı qoşunlarının orada özlərini gəlib hansı səviyyədə o səviyyəsiz, səviyyəsiz bir hərbiçi kimi aparmaqları, bunu biz əlimizin çikin bilirik hardan gəlir, nə tərz gəlir, necə olur. Bu izlənilir. Allah məşkur. Bizim başımızın üstündə süperlinklərimiz var. Hər biri onlar hər bir addımı izləyirik, hər bir nöqtə-nəzərdən, başqa nöqtə-nəzərdən. Yəni diasporanın böyük gündə qarşısında, konqressin qarşısında duran yeganə məsələ odur ki, ancaq və ancaq bizə yaxın olan dövlətlərin siyasi qurumlarından yuxarı təbəqətə olan vəzifədar olan şəxslərlə sıf əlaqada qurulur. Azərbaycanın haqq səsinə, haqq səsinə bütün dünyaya çatdırmaq elə bir iş qurmalıyık ki, Ermənistan mətbatı hansı səviyyədə imkanı geniş olulsa, nə olulsa, həmişə Azərbaycan mətbatının yanında zəifləşməlidir. Əgər biz bunu zəiflədəmsək, zəiflədəmsək, bizim problemlər olacaqdır. Təbii. Biz arxada gələn gənclərimizə problem qoyub getməməliyik. Təsəvvür edin, 200 ilə yaxın nə qədər bizim torpaqlarımız alınmıb? 1 metrin qaytara bilməmişik. Yenə bu qədər işlər görülüb. Ali Baş Komandanımızın səyahətində, rəhmətə gedən şəhidlərimizin səyahətində, bütün orada döyüşən hərbiçilərimizin səyahətində. Yəni biz bu şeyləri elə-belə -elə buraxa bilmərik, bunun haqqımız yoxdur eləmək. Biz ancaq hansı yolla olursa olsun, ancaq inkişafla, qələbə ilə qabağa getməliyik. Bizim də xarici yaşan Azərbaycanların boynuna düşən bütün işlər, bütün işlər ancaq dövlətimizin daxilində gedən güclü siyasəti arxasında durub Cənab prezidentimizin arxasında durub, hər birçərimizin arxasında durub, hansı yolla o olsun, bu qələbəni axıra qədər aparmalıyıq. E, Məqsud müəllim, çağdaş dünyanın idarə olunmasında, çağdaş dünyada, e, haqq səsinin çatdırılmasında, bir ölkənin varlığının, mövcudluğunun olmasında ən başıca rolu oynayan mətbuatdır, mediyadır. Və nəzərə alsaq ki, bu gün İstərsə Rusiyada, istərsə də Avropanın müxtəlif ölkələrində bu mənfurların kifayət qədər e, əhatə dairəsində, eyni zamanda onların təsir dairəsində kifayət qədər media qurumları var, media orqanları var. Rusiyada telekanallar var, qəzetlər var, informasiya agentlikləri var. Hətta onlar artıq sızıblar, Rusiyanın, belə deyək, o dövlətin də informasiya siyasətinin içinə sızıblar. Deyək ki, Jernovskiy kimilərinin və ya Savolyov kimlərinin vasitəsilə Azərbaycanın qarşı kəskin şəkildə kampaniyalar aparırlar, eyni zamanda Ukrayna qarşı kampaniyalar aparırlar. Belə olan halda istər Ukrayna olsun, istə dünyağın digər ölkələri olsun, Azərbaycanlıların, bizim həm vətənlərimizin, soydaşlarımızın qarşısında duran başıca vəzifələrdən biri onların daha çox media imkanlarına sahib olmasıdır. Ukrayna tanlıca Azərbaycanlıların bilavasitə rəhbərlik elədiyi media qurumları varmı? Və əgər yoxdursa, bu istiqamətdə gələcəkdə bir diaspor təşkilatı olaraq siz nələr düşünürsünüz? Deyək ki, saytlar açmaq, informasiya agentlikləri açmaq, müxtəlif informasiya portalları yaratmaq. Ola bilsin ki, paytaxt səviyyəsində olmaqsa belə region səviyyəsində müəyyən ə, bir televiziya kanallarını qurmaq. Bax bu istiqamətdə Ukraynadakı vəziyyəti necə dəyərləndirirsiniz? Bilirsiniz, mən sizə açıq deyim, Və Ukrayna dövlətində Azərbaycanların yuxarı təbəqədəki azərbaycanlıları çoxdur. Çoxdur. Amma bizim bu bəlamızdır. Da, biz həmişə birləşmək nöqteyi-nəzəri gələndə bu Azərbaycan xalqının dövlətinin inkişafına bilir ki, bu lazımdır da. Bax, məsəl üçün mən götürüm. Tutaq ki, bir Ukrayna mətbuatı gəlmənin intervyu götürür, deyir ki, vəziyyət nə yerdədə? İndi Şənim necə fikirləşirəm? Mən durub orada dövlətimin əleyhinə nə danışa bilərəm? Heç görə. Çünki bu istərsəm mən bu jurnalist paşa düşərək ki, əgər mən bunu belə pis danışıramsa, da, sabah bu dövlətin haqqındadır da pis danışıram. Yəni bu nöqtəyə nəzərdən, bu nöqtəyə nəzərdən. Elə insanlarımız, elə azərbaycanlılarımız bu çoxdur. Amma yeganə bir şey lazımdır ki, bir iş lazımdır ki, biz birləşməliyik. Bizim qeyri-çıxış yolumuz yoxdur. Əgər biz bunu eləməsək, özü də son bir ən azı 1, 2, 3 ildə birləşməsək tək Ukrayna da yox, bütün dünyada birləşməsək gənclərimizi qabağa çəkməsək, gənclərimizə açıq yol verməsək, laf hər bir gənc bu tərəfdə başqa götürərək də Ukrayna dövlət universitetin qutarıbdı. Bu Bugünkü gündə Azərbaycanlılar, Azərbaycan iş adamları, Azərbaycanlılar Ukraynada yaşayırlar. O gəncləri irəli çəkməli. Mətbuatlarda işə qoymalıyq. Qəzetlərdə iş, işlə ilə təmin etməliyik. Prokuratura xəttində, polis xəttlərində, hər bir xəttdə nə təkcə Ermənilər bu gün çalışır biz onları eləməsək, eləməsək. O gəçənlərin özünün sabah problem yaranacaq. Bəli, birməni hal şəkildə diaspor təşkilatlıdır. Diaspor fəaliyyətinin lobbichiliyin ən önəmli addımlarından biri ə bizim soydaşlarımızın həmin qərar qəbul edilən qurumlara yerləşdirilməsi, həmin qərar qəbul edən şəxslərə bu və ya digər formada təsir imkanlarının formalaşdırılması, yəni bu səpkidə mütləq dərəcədə addımlar atılmalıdır. Eyni zamanda mən burdan xarici yaşayan bizim imkanlı şəxslərimizə müraciət edirəm, imkanlı şəxslərə müraciət edirəm ki, onlar mediaya da yatırım eləsinlər. Əslində medianın özü də bir biznesdir. Özü də bir e, belə bir investisiya tələb edən sahədir. Baxır, onu necə idarə edəcəksən, onun marketinq işini necə quracaqsan, onu necə idarə edəcəksən. Ona görə də mən burdan bütün soydaşlarımıza da səsliənirəm ki, ölkə xariciində fəaliyyət göstərən azərbaycanlılar, siz ölkəmizin haqq səsinin tanınması üçün, Azərbaycanın milli maraqlarının dünya çapında tanınması, yayılması üçün çalışmaq istəyirsinizsə, o zaman Media imkanlarını genişləndirin. Mediyaya investisiyalar yatırın. Azərbaycanlıları həmin ölkələrdə fəaliyyət göstərən media qurumlarına yerləşdirməyə çalışın. Baxın, mənfur qonşularımız Rusiyanın əsas telekanallarından tutmuş, bölgədə fəaliyyət göstərən bütün telekanalların öz adamlarını yerləşdirir. Bəli. Hətta təəssüflə qeyd etməliyəm ki, bizim qanı bizdən olan ama əslində öz mənliyini itirmiş bəzi soydaşlarımız da öz onlar öz tərəflərinə çəkdilər. Onlar Azərbaycanın haqq səsinin müdafiə eləməyə əvəzinə deyək ki, o qulluq elədiyi qurumun mövqeyini daha çox müdafiə eləyir. O baxımdan düşünürəm ki, sizin də qeyd etdiyiniz kimi bizim bütün diaspor təşkilatlarımız hər biri isə Azərbaycan ümummilli maraqları çərçivəsində birləşməlidir. O umuq küçüləri kənara qoymalıdılar. Vahid bir nöqtədən mən idarə olunma demək istəmirəm. Vahid bir nöqtədən koordinasiya olunmaq, o fəaliyyətləri daha çox bir nöqtədən ağıllı, intellektli, savadlı insanların vasitəsi ilə həyata keçirməyə hazır oluram. Çünki bizim pərakəndə fəaliyyətimiz bizim effektiv şəkildə informasiya savaşı aparmağa imkan verməyəcəkdi. Ona görə də mütləq dərəcədə biz imkanlarımızı səfərbiər eləməliyik. Fəaliyyət göstərdiyimiz, yaşadığımız ölkələrin qərar qəbul edən strukturlarına yerləşməyimizi təmin etməliyik. Biz öz imkanlarımızı, kapitallarımızı insan kapitalına çevirmək, çünki insan kapitalı ən böyük kapitaldır və onun imkanları getdikcə daha çox böyüyür və təsir imkanlarını daha çox artırır. Bakıxd müəllim, proqramımızın sona çatmaq üzrədir. Mən istəyirdim siz e, sonda e, ümiyyətlə nə ürək sözünüz var? İstər Azərbaycan cəmiyyətinə, istər Azərbaycanın xariciyə yaşayın soydaşlarımıza, istər Ukraynada yaşayın soydaşlarımıza buyurun fikirlərinizi deyin. Birinci hissəyə çox minnətdarlığımı bildirirəm. Vaxt ayırdığınız bütün qrayna da yaşayan azərbaycanlılar adından sizə çox böyük minnətdarlığım bildirirəm. İkinci demək istəyirəm ki bütün dünyada yaşayan azərbaycanlılara buradan üzümü tutdururam ki bu maribələrdən sonra, bu maribələrdən sonra bizim geri addımımız yoxdur. Yeganə bir addımımız ancaq irəli. Azərbaycan cəmiyyətinin, Azərbaycan dövlətinin, ali başkomandanımızın ətavında fikirləşib, böyük günlərdən sonra üstümüzə düşən bütün öhdəlikləri dövlət sevgisinə həyatı keçirib. Bu mənfur qonşuların qabında heç bir vaxtı bir də bu vəziyyətə düşməmək üçün. Ancaq bir riyaz edirəm. Kimin hansı sahədə nə gücü çatırsa, yeganə Azərbaycan dövlətinin inkişafı üçün ərkəm əl əlində nə gərəsən eləməli. Mənim təhdid deyil, mən haranın vətəndaşıyam, mən hansı mövqeyi tuturam, siz də məni kimi. Yeganə bir əmalımız olmalıdır ki, bizdən sonra gələn gənclər bir də bir çəkdiyimiz bu əziyyətlərlə qarşılaşmasın. Əgər ümid, ümüdvarlıqla deyirəm, əgər bunu biz həyata keçirəmsə İnqilab müəllim, bizim yenə problemlərimiz olacaq. Gənclərimiz bu əziyyətləri çəkəcəklər. Əgər bu işləri biz görə bilməsək bu günkü gün, bax bu illərdə ali başkomandalarımızın ətrafında fikirləşib, cəmləşib, bax bu işləri həyata keçirə bilməsək, gənclərimizin gələcəkdə problemləri olacaq. Buna görə bu günkü gündə hər bir şey qərat olunub hər bir cəhətdə hər bir şeyi qurağa bilərsən ancaq azərbaycançılığı inkişaf elətmək lazımdır nə tər ki 52 dənə partiyanın 51-i mübarizə vaxtı bəytərəf prezidentin ətrafında ətrafında birləşdi bax bu təməllə bu əməllə biz irəli getməliyik əgər bunlar həyata keçilməsə inandırıram siz problemlərimizi biz üzə bilməyəcəyik istərsən xaricdə istərsən azərbaycan daxilində Çox sağ olun, təşəkkür edirəm Məksud müəllim. Mən bir daha tamaşaçıların diqqətine çatdırmaq istəyirəm ki, bizim bugünkü proqramımızda iştirak edən qonağımız Ukraynanın Neftorovsk vilayətinin Pavloqrad şəhərində fəaliyyət göstərən Birləşmiş Ukrayna Azərbaycanlılar Konqressinin sədri Məksud Şükurov idi. Məksud Şükurov eyni zamanda 1-ci Qarabağ savaşının iştirakçısıdır. Uzun müddət o ağrı, acını, odu, alovu görmüş bir insandır və təbii ki, bundan sonrakı fəaliyyətində də bir diaspor aktivisti kimi, bir diaspor təmsilçisi kimi Azərbaycan haqqı səsi uğrunda öz mübarizəsini davam etdirəcəkdi. E, bizə ayrılan vaxt artıq sona çatmaq üzrədir. Avqust ayında cənab prezidentin Türkiyənin CNN telekanalına verdiyi müsahibəsində çox önəmli və vacib məqamlara toxundu. Cənab prezident oradan bir daha bütün dünyaya lazım olan ismarətçiləri göndərməklə yanaşı, həm də Azərbaycanın dostunun və düşməninin kim olmasını açıq şəkildə bəyan elədi və azərbaycanlıların ümumilikdə bütün dünya azərbaycanlılarının birliyi üçün onların Azərbaycan dövlətinin ümumilli mənaqlarının qorunması və dünya çapında təbliğ olunması üçün də bir sıra önəmli mesajlar verdi. Mən e, burdan üzümü tuturam ekran vasitəsilə dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılara, soydaşlarımıza, həmvətənlərimizə. Gəlin böyük Azərbaycanın, bütün Azərbaycanın uğrunda Haqq-qışımızın dünyaya çatdırılması uğrunda imkanlarımızı səfərbər edək, imkanlarımızı birləşdirək və mənfur qonşularımıza qarşı lazım olan o mübarizə metodologiyamızı ortaya qoyaq. Çünki e, tarixin gedişatı onu göstərir ki, Azərbaycan gücləndikcə onun düşmənləri çoxalmağa başlayır. Bəziləri bizə üzdə dost deyib, əməldə isə düşmənin dəyirmanına su tökür, düşmənə lazım olan dəstəyi verir. Bizi isə xilas edəcək yalnız bir amal var, bir addım var. O da bütün Azərbaycanın birliyinə nail olmaq, eyni zamanda dünyanın harasında yaşamağımızdan aslı olmayaraq Azərbaycançılıq məfkürəsini, Azərbaycan türklərinin haqq səsini və onun tarixi imkanlarını, tarixi keçmişini, onun böyük bir xalq olduğunu, böyük bir millət olduğunu dünyaya çatdırmaqdan gedir. Gəlin o müəyyən təşkilatlar arasında olan uyuşucuları kənara qoyaq. Azərbaycançılıq məfkürəsi, Azərbaycançılıq amalı uğrunda birləşək. Sağ olun. Növbət proqramlarda Görüşene dek.